1 iyun uşaqlar günüdür. Ay, özüm sevinirəm. Vallahi şey, mən də uşağam da, nə olacaq ki, mən də uşağam. O, indi böyümüşəm, at boyda qız olmuşam deyirəm, mən uşaq deyiləm. Uşaqlarım üçün qəşəng hədiyyələr almışam. Paltarlar aldım onlar üçün. Amma getdim hardan aldım? Günel Ticarət Mərkəzindən. Zaten evdə geyinəcəklər də, yəni. Bir printerdən alsam, ay bacı, sənə qurban olum, 2 dənə uşaqdır. Bir 200-300 manat gedəcəkdi. 100 manata başımı bağladım. Bir dənə qəşəng oğluma belə spartini götürdüm. Böyük oğluma evdə geyinməyə, həyətə düşəndə geyinməyə. Sonra bunu da böyük oğluma götürdüm. Bir dənə belə futbolka, qəşəngdir. Sonra bunlar qəşəng indi paketlər almışam, paketləyəcəm. Böyük oğluma bir dənə də belə dəst götürdüm. Şortik köynək çox qəşəngdir. O geyinir belə evdə şort. Balaca toppişimə alim üçün bunu aldım. Dədən ölsün sən ayrı al. Sonra Rala bir dənə də belə bir futbolka köynək aldım. Ral şalvar geyinməyi sevmir, istiyə dözümü yoxdur, ancaq şort geyinir hava qızan kimi. Mən ona şort tapa bilmədim, şalvar da almadım ki, çünki evdə aldığım bütün spartinin şalvarlar boşuna qalıb, o da qalacaq. Amma onun üçün şalvar tapa bilmədim. Nədir? Bunu kim almışım, özgü görüm. Hə, bunu da böyük oğlum almışam. Rala az şey almışam. Bu məni cıracaq. Rala elə 2 dənə futbolka almışam. Necə çox almışam. Hədiyyələrini belə içinə yığdım, hədiyyə qutularına. Ralın paketi boş oldu, necə paketi dolu oldu. Allah, axşam qırğın düşəcək, cıracaq məni. Dağarım ha. Kinder, minder, bant falan şirniyyatlar aldım, onları. Bir dənə belə yumurta, bir dənə belə ozmo. Toppuşum, bir dənə toppuşum, bir dənə belə burçaq, et burçaq. Çox baha deyə şirniyyatlar. Uşaqlar günüdür bugün, 1 iyundur, bir dənə uşaq şirniyyatına endirim yoxdur da, yəni niyə bilə. Heç bir firma uşaq şirniyyatına endirim verməyib. Bu yubileyni belə şokoladlarını çox sevirlər. Ondan götürdüm. Bir dənə belə bounty. Kontiki sevir. Chupa Chups bizim uşaq vaxtı yediyimiz şirini quş. Bunu biz yeyə bilmirik. Ayıb deyirlər. Yemir. Yəni belə kruasan. Seven Days'in qat-qat tatlıdır. Həqiqətən də. Mən də sevirəm. Bu uşaqlar da bunu çox sevir. Seven Days'in çox tatlıdır. İçində şokoladı boldur. Eti topun belə ıslaq kek üslubunda olanı çox qəşəng olur. Çox sevir. Sonra bir dənə belə barmi. Sonra bir dənə belə kinder. Digərini də eyni bu qaydada yığacağam. Всё. Yaxşıdır da, nə olmalı? Ya tosun başı da olmalıdır burada. Ral axtarır. Ya bu ikisi. Hə. Ben uşağım ben. Maşın kim bağlayacaq? Mamam hərəsinə 20 manat pul atıb, kartımdadır. Səbri çatmır ki, onu gedib kartdan çıxarım verim. Eybi yoxdur, qoy səndən nağdı götürüm. Sən oradan götürərsən köpəyə ola. Ona da. Şu. Dədən ölsün səni. Şirkətimizin Abşeron oteldə tədbiri var. Mən də Sirağın satış nümayəndəsi olaraq dəvətliyəm. Gedək görək. Mən daha öncə Abşeron oteldə olmamışam. İlk dəfə olacağam. Deyirlər çox qəşəng maraqlı bir yerdir.